Hamıya salam, ben Gülyəm Mehra, sevimli dad kanalıma hoş gəlmisiniz. Xanımlar, əgər xəmir yoğurduqda xəmirinizin tez acıyıb qalxmasını və yaxud da yaxşı olmasını istəyirsinizsə, bu üsuldan mütləq istifadə etməlisiniz. Mən bugün xəmiri yoğurarkən mayadan necə istifadə edilməsini sizlərlə paylaşacağım. Belə etdikdə xəmiriniz 30-40 dəqiqə ərzində acıyıb qalxacaq və çox yaxşı və sözə baxan bir xəmir olacaq. Bunun üçün bizə lazımdır istifadə etdiyiniz maya, şəkər tozu, ilıq su, qaynar olmaz, çay qaşığı və stəkan. İlk öncə mayanı stəkana əlavə edirik. Sonra bir çay qaşığı şəkər tozu. Sonra da ilıq su əlavə edib biraz qarışdırırıq. Gördüyünüz kimi qarışdırdıqda üzərində köpüklər əmələ gəlir. Əgər köpüklər əmələ gəlməsə, deməli lazımı effekti ala bilməyəcəksiniz. Yəni xəmiriniz acımayacaq, bəlkə də heç qalxmayacaq. Ola bilsin, mayanızın tarixi köhnədir. Maya köhnə olduqda da bu köpüklər əmələ gəlmir. Köpüklənsə deməli hər şey yolundadır. Sonra da stəkanı isti bir yerə qoyun. Məsələn, qazın kənarına qoya bilərsiniz. Getdikcə mayanın daha da köpüklənib yavaş-yavaş qalxdığını görəcəksiniz. Azca qala unutmuşdum. Stəkanın altına mütləq boş qap qoyun, əks təqdirdə daşıb qazınızı bərbad hala sala bilər. Görürsünüzmü, yavaş-yavaş yuxarı qalxır. Mayadan bu qaydada istifadə etdikdə xəmiriniz dediyim kimi 30-40 dəqiqəyə acıyıb gələcək. Mən həmişə belə edirəm, quru-quru mayanı una qatıb yoğurmuram. Əlbəttə ki, xəmiri hərə bir cürə yoğurur. Məsələn, kimisi una suyu az-az əlavə edib yoğurur. Mən isə mənə lazım olan miqdarda ləyənə su tökürəm, duzunu və mayasını bu qaydada hazırlayıb, ləyəndəki suya töküb qarışdırıram. Sonra da unu apardığı qədər az-az əlavə edib yoğururam. Videosunu paylaşaram, maraqlıdırsa baxarsınız. Artıq mənim hazırladığım maya aşıb daşmaq istəyir. Bu mayanı mən çörək üçün istifadə edəcəm inşallah. Bu qədər. Mənim bildiklərim bu qədər. Siz də necə edirsiniz, necə yoğurursunuz xəmiri aşağıda mənə yazmağı unutmayın. Bu videom xoşunuza gəldisə, bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Yeni video resiplərimdə görüşənə dək.